olsa bir bayramı. Her gün sizinle şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek sözüm. Koşul bize ve şahit olursun. Her ekstresif burada sesler tam samimiydi. Bizim sohbetler tam samimi. Tam samimi sohbetler tam samimi. İbo'ya doğrudan teşekkürler. Əslində ibadətin bax bu musiqisinin sədalar altında proqramı başlamağın bambaşqa bir keyfi var. Təşəkkür edirəm İbomuza. Çox sağ olsun. İbo ilə başlamışıq da əziz tamaşaçılarımız işbirliyinə. Bu gündə inşallah növbəti bir maraqlı işimizə imza atacağıq. Allahın köməyi ilə yaxın günlərdə sizə təqdim edəcəm. Xoş gördük hər birinizi. Əvvəla xoş gördük bütün yaradıcı komandamızı, operatorlarımız, pultda əyləşən rejissorlarımız. Bu iki saatimiz düşünürəm ki, maraqlı keçəcək. Əslində, dostlarımdır burada, ona görə belə əhval ruhiyyəm yaxşıdır. O səbəbdən də sizə də uğurlar arzuluyuram, elə özümə də, qonaqlarımıza da. Amma təşəkkürlərimi edim, daha sonra mən qonaqlarımı yavaş-yavaş, belə birdən yoxa, yavaş-yavaş bura dəvət edəcəm. Əvvəla təşəkkür edirəm geyim keçinmə görə Zozana. Hürmətli bəylərimiz, gedin Zozandan geyinin, Zozandan keçinin 050-055 302-17-17 əlaqə telefonlarıdır. Təşəkkürlər Hüseyin bəyə. Saç düzümümə görə təşəkkürümü bildirəcəm. Karizma studiyasında çalışan, özü də elə karizmatik oğlandı, əl qabiliyyəti də ki, söz ola bilməz, miridir. Mirimizə təşəkkür edirəm. O da Qurtuluş 93 yaşayış kompleksində bir karizma salonu var ki, orada qardaşımız ora girib çıxanları edir. Karizmatik. Nömrələrimizi bilirsiniz. Efirdə olan bax bizimlə əlaqə saxlamaq üçün nömrələrimizi görürsünüz. Bu nömrələrlə əlaqə saxlayın bizdən. Əziz tamaşaçılar, zəng vurun. Zənglərinizi gözləyirəm. Xüsusən bölgələrimizdən, xüsusən xarici ölkələrdən. SMS-lərimizdə də ki, söz söhbət ola bilməz. 88-72, bax bunu bir dəfəli yadınızda saxlayın. 88-72 Azərbaycanımızın bölgələrindən bizə SMS yazıb göndərmək üçün nömrədir. Yəni, SMS-lərinizi başqa bir də görürsən nömrəyə yazırsınız. Sonra deyirsiniz ki, Samir bizim SMS-imizi oxumur.
Düz yazdım ben de SMS servisi okuyorum. Ama ülkemizin sərhədlərindən kənarda olan azərbaycanlılarımız, onlar için xüsusi nömrəmiz var ki, o nömrə vasitəsilə SMS-lərini bizə yaza bilərlər. Zəng də vura bilərsiniz. Bir sözlə əlaqə saxlamaq bizimlə çox asandır, əziz tamaşaçılar. Əsas odur ki, istəyin, istəyin və biz də sizin istəklərinizi yavaş-yavaş həyata keçirdək. Belə. Qonaqlarımı təqdim eləmək istəyirəm. Qonaqlarım çox maraqlı qonaqlarım var bu günləri. Çox maraqlı qonaqlarım var bu günləri. İstəyirəm ki, qonaqlarımızı yavaş-yavaş dəvət eləyim. Əvvəla başlayacağım aktrisamızdan. Həyatda aktrisa deyil. Bu günləri doğrudan cəmiyyətimizdə peşəsi aktrisa, aktyor olmayan insanlarımız çoxdur. Elə oynayırlar ki, adamlara qarşı. Aktrisalar, aktyorlar yalan olub onların yanında. Doğrudan bir obrazda olurlar. Hətta bir neçə obrazda. Ona görə bəzən küçədən keçən, yəni yoldan ötən rejissorlarımız belə onları o dəqiqə diqqəti çəkir onları görməkdə. Çünki bunlar anadan gəlmə aktrisalar, amma həyat üçün. Allah o cür aktrisalardan, o cür aktyorlardan hər birimizi qorusun, qarşımıza çıxartmasın. Bu xanım səhnədə aktrisadır, efirlərdə aktrisadır, həyatda gözəl dostdur, həyatda gözəl anadır, gözəl evdar xanımdır. Bütün gözəl sözlər ona, çünki Samirin dostudur. Xuraman xanım Əlizadə. Bıraxmır, səni verədilər də, hamı sevir. Kuruş, hoş gəlmişsən, buyur əyləş. Burada əyləşim. Hə, elə orada əyləş. Oy. Necə səma, Kuruş? Yaxşı. Niyə bir zəifləm sən? Doğru. Deyəsən, yeməyin, içməyin yoxdur. Zarafat eləyibsən. Yox, zarafat eləmirəm. Biraz elə bir kilo atmışsan. Yox, mən biraz inanmadım sənə. Valla. Hə, ola bilər. Ola bilər ki, 10 gündür çörək və şirniyyatdan uzağam. 10 gündür. Həyata bir dəfə gəlir. Hə, amma orada tortu görmüşəm, yemeyəcəm. Mən özümü saxlamağa bacaracaq. Tortu gətirən gətirir. Belə burada bir qonağımız var, o qəşəng gəyləşdir. Öz yeri rahatdır. Bəlkə sənin üçün yorğan döşəyi də gətirək. Əsasən, yox, rahat olmalıdır da. Balan necədir? Yaxşıdır, şükür Allah'a. Yaxşı olsun, Allah saxlasın. Adı nədir, Kuruş? Əli, Sabah Əli. Qaynatamın adıdır, rəhmətdir. Sabah Əli? Amma biz ona Əli deyə uçaraq. Əlişqa deyin, nə dayana? Əlişqa. Əlişqa. Belə, növbəti qonaqlarımı dəvət eləmək istəyirəm. Bilirsiniz, əziz tamaşaçılarımız, Silik Plaster Maya Divar örtüklərindən nümayəndəmiz var burada. Satış müdürüdür. O gələcək sizə, bax, bu Silik Plaster ki, görürsünüz bizim divarlarımızda, elə sizin divarlarınızda. Bilirsiniz ki, Silik Plaster Azərbaycan bazarında bugün ən çox satılan maya divar aboylarıdır. Tərkibi haqqında, keyfiyyəti haqqında, qiyməti haqqında və bugün bazarda onların reklamlarından istifadə edib saxta malını satan insanlar var ki, o insanlar şəxsən mənə zəng vurublar. Mingəçevir şəhərindən, Sumqayıtdan, Gəncədən, hətta mağazaların ünvanlarını belə mənə deyiblər ki, filan ünvanlardan almışıq, vurmuşuq, divarda qalmır, tökülür, qaralır, qurumur. Bəli, onlar saxta maldır. Saxta maldır. Bax, bütün bu məsələlərə aydınlıq gətirmək üçün bizim studiyamızda artıq elə Silik Plaster Maya Divar örtüklərindən satış müdürü Kənan Mehdiyev var. Kənan, xoş gəlmişsən, gəl. Özü də Kənan sertifikatlarla gəlib. Hər vaxtın xeyr olsun. Gəl, Xuraman yanında əyləş. Mehriban oturum, qonaqlarımı çıxdı, xahiş edirəm. Aha, niyə? Yerləşək almaq. Yerləşəcəksiniz, narahat olmayın. O bəzən marşrutlar eşitmişəm, evə gələb deyilər. Mehriban olun, mehriban olun, nə qədər mehriban olun, dayı, mehriban olun, yığdıqsan əvvəllər idi, nə elə, indi elə düşündü, güman edirəm ki, elə marşrutlar yoxdur yəqin ki, əvvəllər deyilər ki, mehriban olun, yadına gəlmə. Var, var, baxmırsınız internet saytlarına. Yəni, bəli, marşrut nömrələrini hətta yazırlar, görsədirlər ki, insanlar az qal oradan yıxılırlar, evə o dərəcədə gedirlər. Vay, vay, az qal pəncərədən düşəsən, çölə deyir, mehriban olan, nə qədər mehriban olaq. Bu mehribançılıq olmadı, bu birbaşa ət maşından ona ət geçirir və o vəziyyətə düşürsən. Dəvət edirəm bura, bizim burada trenerlərimiz var, söhbət məşqçilərimizdən gedir, onlar da gəlsinlər, əyləşsinlər. İkisi də dostlarımdırlar, ikisinin də
bu sahədə öz peşələrində çox uğurları, çox titulları var. Mən o barədə danışmaq istəmirəm. Bugün onların məsləhətinə elə mənim də ehtiyacım var, Xuramanın da, ekran qarşısında əyləşən bəylərimizin, xanımlarımızın o idman. Mənim, ən çox mənim. Nə suallarım varsa? Yox, sualım yoxdur, suallarımı artıq mən bilirəm, özüm öz cavablarımı da bilirəm. Sadəcə deyirəm, mən daha çox ehtiyacım olacaq. Məncə yoxdur, səni belə istəyirlər, ay Xuraman. Sən arıqlasan, sən duzun, ləzzətin olmaz. Valla, sən belə şipşirin bulqı, sən kişimişli bulqı. Emil və Rafiq. Emil Mirzəliyev, Rafiq Günəşov. Buyursunlar. Var mənim idmançı dostlarımdır. Emir, xoş gəlmişsən. Rafiq, sən də xoş gəlmişsən. Buyurun, əyləşin. Bu mikrofon sizin üçün olacaq, amma birazdan. Nəğməli qonağımı dəvət eləməmişdən öncə, mətbəximizdə bizim çox hürmətli prodüserimiz Anar həftə boyunca bizimlə bərabər olacaq. Hürmətli tamaşaçılarımız həftəmizin əvvəlindən ta sonuna qədər, bilirsiniz, Anar bura gələndə dadlı, ləzzətli yeməklər hazırlayır və təqdim edir. Anar, sabahın xeyri olsun, hər vaxtın xeyri olsun. Kimlərəsə indi sabahdır, kimlərəsə artıq gün ortaya doğrudur. Necəsən, Anar? Sabahınız xeyir, salamlayıram hər birinizi qonaqlarda. Necəsən, Samir? Yaxşıyam, necə olacaq? Gördüm, maşallah, yenə bolluca mətbəximizdə o ərzaqlar oraya yığmışsan. Özümdəki iştahlı uşaq, yiyirəm. Nə qədər müəllimlərim desələr ki, yemə, amma özümü saxlayamıram, yeyirəm. Uğurlar sənə, birazdan yaxınlaşacağım, su ürəyərsən ki, nə hazırlayırsan. Nəğməli qonağımı dəvət eləyim, elə ifası ilə Orta Asiyada, Azərbaycan, Türk dünyası deyək, Türk dünyasının sevimlisi, mən o günlər onun haqqında burada danışdım, dedim, çox insanlar gəldi Türkiyədən, ondan sonra Orta Asiyadan, gəldilər ki, burada nəsə eləsinlər, şans üzlərinə gülmədi ki, gülmədi. Gülmədi, nə qədər əlləşdilər, nə qədər vuruşdular, bir şanssızlıqla qarşılaşdılar, amma bu insan çox qısa bir müddətdə Azərbaycanda elə oradakı qədər də sevildi. Bu bir həqiqətdir. Söhbət ifasını eşidək. Aslan Hüseynovdan gedir. We'll be right back.
Teşekkürler Aslan. Aslan'ı xahiş edirəm bir dəfə də alqışlayağın. Bilirsiniz niyə görə? Bugün Aslan'ın doğum günüdür, ona görə. Aslan buyur əyləş. Çox sağ olun. Bax inan ki, inan ki, bir yaxları düzdür, Səidə xanım Dadaşova məni yığdı. Dedi, onun həyat yoldaşı məni yığdı ki, Aslan'ı təbrik elə ailəmiz adından Aslan'ı çox istəyirəm. Mən də Səidə xanım adından təbrik edirəm. İkinci bir SMS gəldi mənim şəxsi mobil telefonuma. Bizi hal-hazırda Buzovnadan izləyir. Mənim xalam, ailə üzvlərimiz. Mən yazır ki, Aslan'ın bugün ağ gündür. Bilmirəm o hardan bilib. O da təbrik edir. Mən də buradan salam verirəm. Allah ümit balanı saxlasın. Çox sağ olsun. Samir, mən istəyirəm bütün təbrik edənləri elə buradan minnətdarım bildirəm. Çünki həm Facebook'da, həm Instagram'da, hər bir sosial şəbəkələrdən əlavə WhatsApp'ma o qədər istəyirəm ki, like qoyuram elə ki, sağ olun, sağ olun. Buradan da elə sağ olsunlar deyirəm hamısı. Çox sağ olsunlar ki, vaxtlarına ayrı məni təbrik edirlər, sağ olun. Təşəkkürlər. Bugün Aslan Hüseynovun doğum günü. Narahat olmayın, tortu da gəlibdir. Torta üzündən qabaq, gəl bizim maraqlı tortu var ha. Torta baxanda bilinir ki, hələ deyir, o uşaqlığın havası var başımda. Bilinir ki, hələ o uşaqlığın havası qalıb Aslanın başında, hələ böyüməyib. Hələ uşaqdır. Hələ uşaqdır Aslan. Bax elə, belə cici-mici tortu da buradadır. Birazdan çay da içəcək, anar hazırlasa. Hazırlamasa, pərim evdə içəcəm. Demək... Aman necə baxır. Anar, bizim idmançılarımız da qoy salamlasınlar səhər-səhər tamaşaçılarımızı. Qonaqlarımız buyurun, bir səbax-səbax tamaşaçılarımızı salamlayın. Daha sonra mən burada mətbəximizdən danışacağım. Emin, buyur. Sabahınız xeyr olsun. Sabahın xeyr olsun. Necə sən? Sağ olun, yaxşı olasınız, çox sağ olun. Hər şey yaxşıdır. Yaxşı olasınız, çox sağ olun. Emin məşq idman zalında çox aktivdir, çox aktivdir. Yəni, bugün görün burada necədir. Rafiq, sən necəsən? Çox sağ ol, Samir bəy. Təşəkkür edirəm yenidən dəvət elədiyin üçün. Bütün Azərbaycan xalqını salamlayıram. Hər vaxtınız xeyirli olsun. Bəli. Silik Blasterdən də nümayəndəmiz var. Birazdan danışacağım. Nə hazırlayırsan sən? Xuraman bu işləri yaxşı bilər. Çünki Xuraman uzun illər başqa-başqa televiziyalarda mətbəx verilişlərində aparıcı olub. Düzdür, mən təzə başımı başlara qoşuram. Bizim proqramımız sırf mətbəx verilişi deyil. Amma bizim proqramımızda da bizim hörmətli sənət dostlarımız qarşılar kimi gəlib burada dolma bişirib məni biabır eləmir, amma bilmədim o dolmadır, bilmirəm o bozba sıfırdır. Anar, nə var bunun tərkibində? Mən də salamlayıram bütün bizi izləyən tamaşaçılarımızı və qonaqlarımızı. İllərimin dostu Aslan, səni təbrik edirəm ürəkdən. Sənə can sağlığı arzulayıram. Bugünkü hazırladığımız slayonlu peraşkidir. Aha, yağlı peraşki. Amma duxovkada, sobada. Duxovkada yağlı peraşki. Xəmirin tərkibində nələr daxildir? Xəmirin tərkibində var bir dənə yumurta, bir dənə simitan. Bir yumurta, xamam. 3 stəkan un. 3 stəkan un. Bir, belə deyək, 50 qram da yağ. 50 qramda yağ, yoğurdun xəmiri. Yoğurdun, belə kündələrə ayırdın, bir az qalır 5 dəqiqə qoyursun sobaya, ondan sonra götürəndən sonra tam hazır. Nə qatı, kəsirlə qatı təlif?
kəsmi qatmayıb, yağ qatır. Kəsmi də qatıram, yəni deyim də. O qədər ləziz olur, ağızda ovulur, ətlə öyləm, ətlə daha ləzzətli olur. Bu ətlə deyilə, amma toyuq ətlə. Amma kəsmi də qatıram, indi mən sadəcə öz fikrim deyirəm. Təbii ki. Onu qatanda lap ovulur. Üstünə də... Həmin ərzəqlara kəsmi də əlavə olur, hətlə amma. Kəsmi vuram və ağzını mən o şəkər bıraq kimi bükürəm. Vurmaq da olar. Dostum, mən anar nur olaraq öz Tamam, xuramanın əlavəsi kimi də eləmək istəyən eləsən. Bax, düz deyir o, qırağı, o şəkər bura kim olur, ha? Mən də o xoşuma gəlir. Olacaq. Tamam, uğurlar sənə, Anar. Mən qonaqlarımızın yanına keçid alım, görüm necədilər, nə tərdilər. Xuraman, doğum gününə hazırlaşırsan. Gələn ay balavın ad günüdür. Gələn ay o bir ay. O birisi ay. Mən deyir, biləm, gələn aydır. Bəli. İyulun 8-i. İnşallah, mən ümumiyyətlə bir söz deməmişdən öncə deyirəm. Bütün hamını dəvət edirəm ora. Adım kəndir yara. Hələ heç özüm də bilmirəm hara. Mən həmişə bir işi görməmişdən öncə deyirəm, Allah deyən olsun, mən deyən olmasın. Sağlıq olsun. Yəni, o qədər böyük arzumdur. Bilmirəm, orada bəlkə də mən həyəcan necə keçirdəcəm, necə kövrələcəm. Çünki Allah bütün balaları saxlasın, inşallah. Sağlıq olsa sözsüz ki... İştirak edəcək. Mən biləm ki, sənin bütün sənət dostlarının hamısı sənin balabın o xeyir işində sənin yanında olacaqlar. Hamımız orada əskər kimi dayanmalıyız sən yanında. Çünki sən, belə deyək də, insan var ki, o xeyir şər adamdır. Xuraman heç yerdən qalmır. Heç yerdən qalmır. Mən bilirəm, bacardığı qədər hər yerə vaxt tapıb, vaxt çatdırıb gedən xanımdır. Mən bununla biz ailəvi dost olduğuma görə bunu gözəl bilirəm. Rafiq, dəyişiklik var Samirdə. Samir, səndə heç bir dəyişiklik yoxdur, çünki idmana gəlmirsən. Yoxdur? İdmana gəlmirsən. İndi televiziya tamaşıçılarda elə biləcək ki, biz Samiri arxalada bilmədilər məni. Mən formaya sala bilmədilər, əziz tamaşıçılar. Çox getdim. Çox... Samir nə artır, nə azalır. O hər zaman eyni formada qalır. Onun xoşbəxtçiliyidir, valla. Yesə dəyim. Əslində, o çox yəni insan da deyil. Yəni, o, bilmirəm, o təmbəldir, məni kimi təmbəldir. İdman deyil, bugündən başlayacaq. Sabah bir gün gedir və salam, ikinci gün onu idmanda tapmayacaqsan. Yox, söz verdi, gəldi. 1-3-4 məşq gəldi. Ondan sonra yox. Bir aya yaxın gəldim. Biraz təriflədi, üç ay düzəlirsən, yığılırsan, belə elə. Sonra dedi, elə yaxşıdır, mən bundan sonra da. Yəni, arıqlamaq lazımdır da ona. Lazımdır. Arıqlamaq lazımdır, sadəcə biraz formaya salmaq lazımdır. Biraz formaya salmaq lazımdır. Nə qədər gəlbəliyəm, bunu deyim, mən işimi biləyəm. Bir ay gəldi. Yox, əslində, çox üzr istəyəmək, mən siz sözünüzə müdahilə. Əslində, idman elə bir şeydir ki, ömrün axına qədər sən ona məşğul olmalısan. Qocaldığın zaman da hətta məşğul olmalısan. Yəni, bir ay gedim, bir ay getdim, arıqladım və Samiri arıqlamaq lazımdır, bir idmançı kimi. Hər gün zəng vururam, mesaj yazıram, Samir gəlirsən, hə, gəlirəm, baxıram sənə. Sabahdan yenidən başlayacaq, bir ay belə getdik. Emin, əslində, bax, ev şəraitində insanlar var ki, təmbəl deməyək, çatdırmırlar və yaxud elə gərgin bir gün yaşayırlar ki, gedə bilmirlər, yuxudan dura bilmirlər, deyin, burada nə yalan deyim, ola bilər ki, axşam işləri çətin olur və məsələn, ağır işlə işləyirlər, çatdıra bilmirlər. Bax, o insanlarımız ev şəraitində neynəsinlər ki, formadan çıxmasınlar, elə formada qal, ən azından qaldıqları bədən ölçüsündə qalsınlar, nə artmasınlar, nə azalmasınlar, bunu inəsinlər. Bilirsiniz, bu məşqdə ən birinci tamahdır. Yeməklə gərək, tamahla qalib gələsən. Çünki nə qədər məşq eləsən də, sən əgər buradan belə deyək də, düzgün qidalanmırsansa, o məşqin yaramaz bir işə. Siz özünüz də bilirsiniz, 2 saat qaçırsan, tutaq ki, deyək, 200 kalori, 180 kalori atırsan, amma çıxıb bir dənə çöldə şokolat yiyirsən, o 180 kalorini o saat yeri bərpa edirsən. Yəni, Yemək şərtdir, ən birinci növbədə deyim, yemək birincidir qida, düzgün qidalanmaq. Yəni, zülallardan daha çox, zülal daha çox qəbul edəmək lazımdır, karbohidratlardan uzaq olmaq lazımdır. Mümkünü qədər. Tam kəsmək olmaz, tam kəsmək olmaz. Karbohidratlardan uzaq olmaq lazımdır. Bəli. Yəni, gün ortaya qədər də, yəni, məşqə gələndə biraz yemək lazımdır ki, heç olmasa bir insanın gücü, energisi olsun ki, onu orada istifadə edəsən. Amma çox yoxdur, müəyyən. Tez bədəndən çıxan karbohidratlar var, onlardan gedir.
kaynanmış düyüdən gelir. Gidə rasyonumuzdan çörəyi çıxartmalıydı belə bakalım. Çörəyi hələlikdə baxır insana da, o çox yox. Yəni məsəl üçün siz azmaz qara çörəyi yiyə bilərsiniz. Azmaz. Amma elə adam var ki, o da məşqə gələn ərəfədə. Yəni ki, məşqə gələsiniz 2 saat qabaq. Ki bir enerji olsun, tutumu olsun. Amma miqdarı doymaq üçün yox da, bir dilim, iki dilim kəsirsən bunu mən yiyəcəm. Amma doymaq üçün yox. Bu aylarda adama bir iştah gəlir. Yəni, mən dietoloqlarla daha çox müsiyyətli olmuşam. Ax çörəyi ümumiyyətlə rasyondan çıxartmaq o da düzgün deyil. Çünki diş tökülməsi baş verir, bəli, zehnə ziyandır, saç tökülməsi. Görürsünüz, şəkərli diabetlərə pəhriz, məsələn, qoyurlar qarşısına. Bir buxanka çörəyi deyirlər ki, bir həftə ərzində yeməlisən. Yəni, bir tikə, bir tikə, bir tikə. Yəni, biz onu ümumiyyətlə çıxartmamalıq. Əslində, indi mənim formada olan insan çıxartmalıdır, bir 3 ay, 4 ay çörə yeməməlidir ki, sonra başlasın balaca-balaca tikələrindən yesin. Sənə deyirəm özüm. Bu şirindir, duzdur, çörəkdir, bunlar hamısı insana lazım olan bir şeylərdir. Sadəcə olaraq müəyyən miqdar, müəyyən vaxtda, yəni hamısını tam kəsmək olmaz. Olmaz, gəl. Tamamilə kəsmək olmaz. Yox, yox, yox. Mikrofona? Şirniyyat, bəli. Şirniyyatı tamamilə kəsmək lazımdır. Əvəzində, məsələn, şirniyyatı əvəz eləyən qurumadır, meyvələrdir, bunlardan istifadə eləmək lazımdır. Bəli, quru meyvələr. Yəni, keçən dəfə də qeyd elədim, şirniyyat qəbul olunanda bədəndə kalsiyum azalır. O da insanın yaşlaşmasına gətirib çıxardır. Yəni, şirniyyat adamı yaşlandırır. Kalsiyum da azalırsa, deməli, sümüklər başlayır yeyilməyə, ayaqlar, dizlər başlayır. Ağrılar. Nəsillətər yalnız. Yox. Mən bir az xoşbəxt insanım ki, bizdə nəsildə kökəlmə yoxdur. Bəxtəvər. Aslan ölmək görəmişəm, elə qalır. Mənim nənəm 102 yaşında həmişə deyirəm, rəhmətə gedib. Həmişə də ayaq üstə idi. Və elə bil ki, bu dəqiqə baletin səhnəsindən çıxıqda. Plisetska. Maya Plisetska. Kəlan, sən necə məşğul olsan idmandan, yoxsa yox? Bəli, biz də məşğul olmuşuq vaxtıkən, indi də vaxt tapdıqca işdən başımız açılan kimi. Vaxt tapdıqca? Bəli, vaxt tapdıqca çalışırıq ki, məşğul olaq idmanla. Və indi niyə məşğul olmuşsan? İndi həqiqətən vaxt yoxdur, sözün açılır. Yəni, işdən çatdırmışsan? Çətin iş rejimi, üstə gəl, biraz başqa problemlər var, ona görə də idmana vaxt ayıra bilmirəm. Amma əsas prioritet sahələrdən biri də idman. Məncə təmbəliyi ki, ona vaxt ayıra bilmirik. Necə olur? Saatlarla İnstagramda otura bilirik, saatlarla otura bilirik digər saytlarda. Elə 20 dəqiqə tutaq ki, otursan, 20 dəqiqə məşq eləsən, görünə gözəl olar. Mən bunu özümə deyirəm, başqasına da deyirəm, amma ən birinci özümə şamil edirəm. Sən axı bir müddət gedirdin idi. Mən getdim, 2 ay getdim, 2 ay mən 14 kilo yarım attım. Tam qida rejimə fikir verdim, gündə 5 dəfə yerdim, şorbalar yerdim, tərəvəzlər yerdim, meyvə şirələri. 14 kilo yarım attım. Hətta əlimə gəlməyən libaslar belə əlimə gəlirdi. Üstümdə işləyirdilər belə deyək, trenerlər digər tərəfdən. Üstümdə işləyirdilər. 14 kilo yarım bu az çəki deyil 2 ay ərzində və sağlam arıqlamaq. Sonra yedim də. Sonra yedim. Bir Məhəmməd Peyğəmbəri də əleyhissalam deyirdi ki, o namaz qılanda uprajeniyalarıdır. Bəli. Yəni, bu görün, hardan gəlir ki, bu idman mütləq olmalıdır. Mütləq mənada. Deməli, biz hələ sözüm var, rejissorlarımız, reklamımızın vaxtını söyləyirlər mənə. Amma mən Kənan bəydən soruşacağım, soruşacaqlarım var. Kənan bəy, bu sirk plasterlə bağlı, bax, tamaşaçılarımız bilirlər ki, bizim studiyamızın divarları sirk plaster maya divar örtüklərindən ibarətdir. Bax, bu studiyamızda, mətbəximizdə bunun önəmli tərəflərindən, faydalı tərəflərindən istəyirəm danışasam. Bəli. Divarlarda göründüyü kimi sirk plaster maya boyları heç bir bölgü xətti bildirmir. Kimyəvi cəhətdən tam ekoloji təmiz məhsullardır. Rusiyada istehsal olunur və analoji məhsullar istehsalı sahəsində bizim bu məhsulu istehsal edən zavod birinci yerdədir Rusiyada. Və ekoloji cəhətdən təmiz, heç bir tərkibində olan antistatik maddələr əsasında heç bir toz yığmır. Bundan əlavə tərkibində olan mineral maddələr və bəzi, tam olaraq bunun tərkibi ipək və ağac sellozundan ibarətdir. Bundan başqa bir də yapışdırıcı var, daxildir onun içində. Gördüyümüz paketlər şəklində olan sirk-plaster boyları. Bu paketlər 6 litr suda qarışdırılır, ilıq suda. Və qəşəng qarışdırıldıqdan sonra yığılır öz paketinə yenə də. 12 saat qaldıqdan sonra isə götürülür, rahat çəkilməsi üçün 1 litr suda əlavə olunur və çəkilir divara.
Və bunu tamaşaçıların və qonaqlarının nəzərinə çatdırmaq istəyərdim ki, bizim Sirk Plaster maya boyları öz keyfiyyətinə görə digər bu növ məhsullardan tamamilə fərqlənir. Bu da ən azından studiyada görüntüdə özünü əks etdirir və bizim reklam vardır da, burada reklam gedir və bu reklamdan istifadə edərək siz də bayaq vurğuladınız verilişin başlanğıcında başqa-başqa şirkətlər, başqa növ istehsalçılar satış həyata keçirirlər və həmin satış nəticəsində də müştərilərin məmnunluğu azalır və bizə zənglər olur. Hətta Samir müəllimin özünə də zənglər olur ki, sizin nömrələri deyirsiniz, şirkətin nömrələrini deyirsiniz. Biz həmin müştərilərlə əlaqə saxladıq və məsələ aydınlaşdı ki, o bizim məhsul olmayıb, və onun da adı belədənsə maşallahlar. Əvvəlin demirəm, olan reklamlar. Orada da plaster söhbəti var, amma əvvəlində başqa. Biz müştəri ilə birbaşa şəxsən mən müştəri ilə danışdım, əlaqə saxladım və məsələ belə aydınlaşdırır ki, onlar bizim yox, başqa məhsul alıb istifadə ediblər və problem çıxıb. Problem çıxanda da Respublika ərazisində maya boy deyiləndə ilk ağıva gələn şirkət biz olduğumuz üçün bizim nömrəni əldə edib, bizə yığıb var, belə-belə problem dedilər. Bir də Kenan bəy, bu nəmişlik məsələsindən danışım. Adətən həyət evlərində, yəni bilirsiniz də, bu nəmişlik olur. Divarların bu künç tərəfləri, xüsusilə qaralmalar olur, sonra divara çəkdiyimiz o kağız aboylarda ləkələr olur. Məsəl üçün, bax, bunları mən tamaşaçılarımıza hər gün söylüyürəm ki, sizin məhsullardan istifadə edəndə heç bir nəmişlik içəri daxil olmur. İçəri daxil olmur, bəli. Elə bil, bu maya boyvarın əsas başlıca xüsusiyyətlərindən biri də rütubətdən qorxmamaqdır. Yəni, siz dediyiniz kimi o qaralmalar və s. kimi xüsusiyyətlər var ki, kağız aboy onun qarşısında tab gətirə bilmir. Lakin bizim məhsul həmin mayeni, yəni nəmiş rütubəti çəkir, öz canında saxlayır və çölə, yəni görüntü cəhətdən içəri heç bir qaraltı və nəmişliyi buraxmır. Tam olaraq biz şirkət olaraq, hətta zavod tərəfindən 10 il verilən qarantiyaya əsasən, biz vurduğumuz malın şirkət tərəfindən tam olaraq zəmanətini veririk. Tamam. Digər məlumatlarda növbəti reklam saatimizda Kenan bəy sizi məlumatlandıracaq. Digər sponsorumuz haqqında məlumat vermək istəyirəm, əziz tamaşaçılarımız. Deməli, digər sponsorumuz rekord günə baxan tumlarıdır. Bilirsiniz, Azərbaycanımızın barlı, bərəkətli tər-tər bölgəsində yetişdirilir rekord.
derdimi sorma. Tenha bir kayığım gem deryasında. Yorma, kalbimi yorma. Kalmışam yerine göğ arasında. Gila gila, arasam da. Seni sevdiğimi bilmeyeceksen. İçin için ağlasam da. Acı gözyaşımı görmeyeceksen. Seninle derdi dönmem. İstemem üzmerem, seni üzmerem. Hesretle yalnız yanaram. Kıymaram, kıymaram, sene kıymaram. Seninle derdi dönmem. İstemem üzmerem, seni üzmerem. Hesretle yalnız yanaram. Kıymaram, kıymaram, vallahi kıymaram. Teşekkür Aslan, çok teşekkür ederim. İsmi İrfan təqdim oluna oluna. Mənim həmkarım Şəlalə xanım Nəriman salamlayır səni. Ay, biz də salamlayırıq. Deyir Aslanın ad gününü təbrik elə, doğum gününü təbrik elə. Sonra bizim proqramımızın daimi izləyicisi varmış Şöylə xanım. Şöylə xanım da salamlayır, o da Bakı şəhərindən hazırda bizi izləyir, bizə baxır. Mən də buradan təşəkkürümü bildirirəm Şöylə xanıma. Mənə maraqlıdır, bizim hürmətli idmançılar. Bax, evdə indi ikimiz də, emin bilirəm ki, subaydı o heç. Emin. Evdə belə yemək hazırlayanda, evdə anangir belə şirniyyat hazırlayanda, şirniyyat deməyək də, şirniyyat sayılır xurama, yoxsa sayılmır? Yox, sayılmır, qəlyan altı sayılır da. Hazırlayanda özünü necə saxlayırsan? Valla, çalışıram yeməyim, saxlaya bilməm özümü, saxlamam, çalışıram o tərəfə keçməyim, bax ki. İyi dəyməsin mənə o yemək. Heç nəfsini çəkmir. Çox çəkir. Birdən adam ürəyirə istəyir nəsə ki, onu yiyəsənə. Əlbəttə ki, yox. Yəni, onlar, məsələn, həftədə bir dəfə narkeni eləmək olar. Həftədə bir dəfə? Bir dəfə. Yəni, bazar günləri biraz yiyirəm hərdən. Onu belə olsun da. Amma onun əvəzin çıxmaq şəhəti. Nə ürəyin istəyir ye? Yox. Bazar günü, bir gün özlə. Yox, nə ürəyin istəyir, yox, azmaz da. Azmaz olar. Daha baha başa gəldi. Çox baha başa. Valla, gərək hər bir şey təbii qidalanasan, təbii yiyəsən, hər bir meyvə şirəsi vaxtı-vaxtında meyvələrin yanılmalıdır. Kəsən, konservant olmaya. Bəli, idmanla məşğul. Siz bayaq düz qeyd elədiniz ki, Samir, məsələn, insanlar var, bir də görsünüz, maddi imkanı da yoxdur zallara getmək. Düzdə o qədər bahalı deyil, amma imkan da yoxdur. Evdar xanım da arıqlamaq istəyir. İndi biz onlar üçün hərəkətlər göstərəcəyik. Bəli, xüsusi hərəkətlər istəyirlər. Bəlkə də indi deyirlər ki, siz az danışın, dursun bu idmançılarımız. Özdə, sağ olun ki, bax, bu ərəfələrdə, məhz İslam oyunları ərəfəsində siz idmançılarda dəvət eləmişsiniz. Nə qədər qızıl medallarımız var. İnanın, baxıram, bu qədər fəxriyim. İstəyirəm ki, valla, onlara baxıram, elə Sumqayı şəhəri fəxri olan Rafael Ağayev. Buradan salamlayıram. Bizim verilişdə də olmuşdu, ilk dəfə qonağımız olmuşdu. Yəni, o qədər arzulayıram ki, kəş ki, mənim övladım da böyüsün, böyüsün, bir güləşçi olsun. Çox arzulayıram. Hətta müəllimini artıq seçmişəm. Kim olacaq? Kim olacaq? Bəli, bilirəm ki, kimin yanına aparacam, övladımı qoyacam. İnşallah, sağ olun. İstəyirsən idmançı olsun, nə qədər amma? Çox istəyirəm. Mən hələ övladım olmamışdan öncə istəyirdim ki, güləşçi olsun və Azərbaycan bayrağını dalğalandırsın digər ölkələrdə. İslam oyunlarında nə qədər bax bu qızıl medallar girməyəcən. Maşallah, çox gözəl. Yarışda bütün idmançılarımıza uğurlar arzulayıram. Həqiqətən uğurlar arzulayırıq. Onların qalibiyyəti hər bir ailənin qalibiyyətidir. Bəli, hər bir ailənin qalibiyyətidir və düşünürəm ki, ölkəmizin bayrağı dalğalandıqca dünyada yaşayan Azərbaycanlarımız nə qədər o fəxarət hissi keçirirlər ki, bəli, Azərbaycan deyilən məmləkət budur. Bir sıra beynəlxalq və dünya miqyaslı yarışların məhz Azərbaycanımızda keçirilməsi, bir daha Azərbaycanımızın gündən günə çiçəklənməsini bütün dünyaya bəyan edir. Bugün dünyanın gözü Azərbaycandadır. Həqiqi mənada dünyanın gözü Azərbaycandadır. Baxın,
Bak bunun için de bir fantaziya olmalıdır. Bak, fərqli-fərqli elədi. Birin başqa cür, birinin başqa cür. Siz bəzən özünün adını aşbaz qoyub restoranlarda çalışan o qədər bərbad yeməklər düşürən aşbazlar var. Var. Bu yaxınlarda adını çəkməyəcəm, elə Sumqayıtda yerləşəm. Bu yaxın deyəndə müsəlmanın deyə bu yaxını. Getdik, spagetti ilə ət istədik ki, yeyək. İnanın, bizə o spagettini sub şəkildə verdilər və imtina elədi yeməkdən. Dedik, başqa nə isə var, yemədi. Yəni, pomidor şorbası istəmişəm, tomat şorbası. Gətirir və sübut eləyə bilmirsən ki, bu belə deyil, bu belə olmalı deyil. Deyir, yox, belə olmalı deyil. Ay, xanım, ay, bəy, mən ağzımın dadını bilmirəm, da yemədiyim ölkə qalmıyor. Elə də bilmirsən. Elə də ama siz mən bilmirəm. Onu deməyiblər. Həqiqətən, bax, belə aşbazlarımız da var, amma onlar aşbaz deyil. Yox, sözsüz ki. Aşbaz deyil, amma... Ona görə mən Milli Kulinariyan Prezidenti Tahir Əmraslanı qınamıram bəzən o gözəl çıxışları olur bu barədə. Düz də deyir, yəni yeməklərimizin qədrini bilmək lazım, öz milli mətbəximizin dəyərini itirmək olmaz. Belə də ki, amma belə peşəkar yox, həvəskar aşbazlar da var ki, öz fantaziyalarını qatırlar. Elirlər və çox da aşbazlardan əladlar. Bəli. Bayaq Emli Subay kimi qeyd elədiniz, Emli evdə izləyirlər indi burayı. Onsuz da bəylərimiz evdən çıxandan sonra Subaydır. Siz Emli yerinə niyə cavab edirsiniz? Bayaqdan narahat oturub burada. Narahat deyil. Baxaq SMS-lərimizə 66-35, salam Tovuzdan yazırıq sizə. Daimi izləyicinizik, sizi çox sevirik, qonaqlarınızı da salamlayırıq. Kuramı xanımı çox sevirəm. Bir də bugün yoldaşımın da doğum günüdür, Aslanı da təbrik edirəm. Samir xayiş edirəm, təbrik edəsiniz. Təbrik etdik, 66-35, Tovuzdan yazmışdı. 98-09 nömrəsində yazırlar. Nə yazırlar? Salam Samir və qonaqlarımızı salamlayırıq. Aslanı çox sevirik. Bugün doğum günüdür. 100 yaşasın. Rusiyadan Ayşən xanım yazır. Hər gün baxıram proqramınıza. Təşəkkür Ayşən xanıma. 55-55 nömrəsindən Kazandan Habil yazır, bizə göndərir. Salam Samir qardaş, necəsən? Qonaqlarınız super, salamlar var. Əziz dostum, Vüqarın qızı Fatma balamızın da bugün doğum günüdür. Yox, yox, doğum günü deyil. Yazır ki, əziz dostumun, Vüqarın qızı Fatimə balamız İslam oyunlarında üzgüçülükdə 3-cü yerin qalibi olub. Ölkəmizə medal gətirib, eşq olsun Azərbaycana və Azərbaycan idmançılarına hürmətlə Habil Kazandan öpürəm sizi, Aslana təbriklər yazır, göndərir. Təşəkkür edirik. Təbrik edirik, bəli, Fatiməni. 98-09 Ayşən xanımın SMS-ini oxudum. Sonra bizə Türkmənistandan yazırlar. 87-63 nömrəsindən verilişiniz əla gedir. Hər gün baxıram, uğurlar dostlar, bax, belə yazır. Daha bir SMS-imiz gəlir, Samir. Nə yazır? 12-98 nömrəsindən Qazaxıstandan Aktao şəhərindən yazır İntiqam adlı bir izləyicimiz. Allah razı olsun yazanlardan, yazmayanlardan. Aktao çox fəaldır. Bu arada Aktao çox fəaldır. Maşallah, bu tamaşaçımız ancaq mənim efirdən şəkillərimi çəkib göndərib. Bu dünənki efirimizin şəkilləridir. Bugünkün də çəkib göndərib, sağ olsun. Allah Aslan müəllimə uzun ömür can sağlığı versin. Ad günü mübarək. Dəyərli qardaşım, necəsən? Zeynəb yazır bunu bizə. Novorossiyskidən yazır bunu, göndərir bizə. Elə bildim, Novorossiyskidən yazır. Sonra... Baxaq, digər SMS-imiz Neftçaladan 57-90 nömrəsindən, Ağdam rayonun Çəmənli kəndindən 18-60 nömrəsindən, 85-84, bugün İmnurun da doğum günüdür, onu da təbrik edin, edək. Sonra Hasir Əliyev bizə Cəlilabaddan yazır, göndərir, 92-95 nömrəsindən, Xuramanı çox sevirəm, Murmanskidən yazırlar İlqar müəllim, Murmansk diaspora prezidenti İlqar müəllim deyilə, biz də onları salamlayırıq. Biz orada konsertdə olmuşuq İlqar müəllimin dəvəti ilə. Sağ olsunlar, görürsən, Aslan deməmişdən bildi İlqar müəllim. Sağ olsunlar, təşəkkür edirik. İlqar müəllimi salamlayırıq. Bizə salamlayırıq Murmansk şəhərində diasporanın rəhbəri İlqar müəllimi. Aşıq verən elə bizim Azərbaycanlarımız. Həqiqətən. Sonra, Murmanskdan sonra gəldik Krasnoyarsk şəhərinə. Orada da elə Krasnoyarskda kim idi diasporanın sədri?
sonuncundadır. Biz yaxınlarda olduq orada. Talih müəllim. Talih müəllimi o da Ağsuludur. Uzun illərdir Krasnoyarsk şəhərində yaşayır. Orada böyük bir iş adamıdır. Və hamısını buradan salamlayırıq. Talih müəllim, işlərinizdə uğurlar. Darıxmışıq oralar üçün, Nəsimi müəllim üçün, sizin üçün. İnşallah yol xəbər gözləyirik sizdən. Əsl vaxtıdadır. Gələ Krasnoyarskına bir gəzək dolanaq. Sonra Almanya'dan, Münhen şəhərindən yazırlar. Ülkədən uzaqlardan sizə salamlar var. Öpürük, nə bilim, belə güllər, çiçəklər göndəriblər Aslan üçün. Təbrik edirik, Aslanı çox sevirik. Qırğızıstandan yazırlar bizə 12-70 nömrəsindən. 51-72 nömrəsindən yazırlar bizə ki, Emin bəy niyə qorxdu? Mən hiss eləmədim Emin bəyin qorxmağından. Emin niyə qorxdu? Qorxmadı. Onu burada görürsünüz, müdafiə edənlər var, Xuraman bir tərəfdən. Yox, insan niyə qorxmalıdır ki? Sadəcə dedi ki, belədir də, vəziyyət bu yerdədir. Samir, ne yazırlar? Moskvadan Privet Ruzi yazır, bizə göndərir. Azərbaycana salamlar, çox istəyirəm hər birinizi. Təşəkkür edirəm sizə, hürmətli tamaşaçılarımız, hər birinizə təşəkkür. SMS-lərinizi gözləyirəm. Bu arada siz Instagram'dan da bize şərtlərinizi yaza bilərsiniz. Orada Samir Tam Səmimi səhifəmiz belədir. Xuramanın da səhifəsi var Instagram'da. Xuruş, sənin səhifən necədir Instagram'da? Sadəcə Xuraman Əlizadə aparıcı və digər səhifəm də var. Orada işlə bağlı səhifə. Xuraman Xınayevi deyəsən. Yox, Xurma. Xurma Xınayevi. Aha. Aslan varsa Instagram'da? İnstagramı bağlayır, mən təzə açmışam İnstagramı. Aslan Hüseynov? Aslan Hüseynov. Aslan 2 altdan xət Hüseynov. Aslan altdan 2 xət Hüseynov. Kənan varsan İnstagramda. Silik Vasir bilirəm var orada. Bəli var, şəxsi də var, Silik Vasir. Şəxsi necədir? Mehdiyev 620. Mehdiyev 641? 620. 620, Mehdiyev 620. 20. Dostluğumuzda varsınız tam səmimdə? İzləyirəm bəli. Elə bildim, yoxsuz. İdmançı qardaşlarımızda da ki var, Emin də bilirəm var, bütün günü İnstagramda orada işlər görürəm. Qaralı. Gecə yatanda da İnstagramda belə yatar Emin. Sağ olun. Emin, sənə İnstagram necədir? 555. Emin Mirzəliyev 555. Emil Mirzəliyev 555. Yəni idmanla bağlı sizə müraciət etmək olur. Bəli, bəli. Onun maraqlı məsləhətləri var, ümumiyyətlə, həyatı məsləhətləri. Rafiq. Samir bəy, məndə də Kostalom, altdan xət, Rafiq. Kostalom, altdan xət, Rafiq. Tamam, bizim burada ləvazimatlarımız var. Emin, mikrofonu götür gəl bura, xanım da gəlsin. Hələ ki, mətbəximizi təqdim edək, əməkdaşlarımız şərait yaratsınlar. Bizim xanım var, o gələcək və burada... Bəli, gətirin biz burada sərək. Anar, vəziyyət nə yerdədir orada? Vəziyyət alınır bir şey. Əyəla, əyəla. Anar, nur olan yerdə vəziyyət nətər olar? Bəli, Anar olan yerdə, Aslan olan yerdə nətər olar vəziyyət? Anar, nur olan yerdə. Anar, nur, nur, Anar. Buyurun, Emil. Ev şəraitində, bax, xanımlarımız, səhər yuxudan, xanımızın adını təqdim edin. Tünzalə xanım keçən dəfə də bizdən. Proqramda olub. Cünzali xanımı fəal xanımlarımızdandır. Maşallah, bədən ölçülərinə baxıram. Xuraman təsəvvür edin ki, Cünzali xanım boydadır. Xuraman, nə gözəl olar, ey? Yəni, doğrudan Xuramanı Cünzali xanımın vəziyyətini gətirmək olar, emin? Olar. Nə qədər müddətə, bax, təminat verirsən ki? Biz nə qədər patientiniz olar sizin? Düzünü desəm, 2 ilə. 2 ilə? 2 ilə. 2 ilə. Baxsın. Çox, yox. Yox, yox. Mən real deyirəm. Mən altın tərəfə gedirəm. Mən yeməklər də nəzərə alıb deyirəm. Tamam, 6 ay dedi. Xuraman, bugündən gedirsən ora. Mən də gəlim, bəlkə səni sabah mənə getirəm. Tamam, ev şəraitində necə arıqlamaq lazımdır? O ibadəti musiqisinin səsi gəlmir. Onunla idman edəndə adam laf belə... Hə-hə, xanım xüsusi musiq təqdim edib. Buyur. Mən onunla məşq edirəm, həsən. Buyurun. Qarın hissəsi üçün. Qarın hissənin aşağı hissəsi üçün. Pres. Qarının aşağı hissəsi üçün. Yəni hansı tərəf? Əllə görsədim, biləsin. Bu bölgə, bu bölgə. Bura. Aşağı hissəsi üçün. Bəli, ondan ötürü yalnız ayaqlarla işləməliyik. Yəni ev şəraitində
Əllə haradansa tutmaq da olar, yəni ancaq ayaqlar işləsin. Hı-hı. Bu qarın nahiyəsinin aşağı hissəsi içindir. Biraz ağrıyır beldə problem olanda bu hərəkətdə. Yəni, olar, olar. No, çox qaldırmamaq şərti ilə də. Demək, neçə dəfə bu hərəkət edirik bu qaydada? 15-15. 4 dəfə 15-15. Tamam. Aralarında 2 dəqiqə fasilə, 1 dəqiqə yarım fasilə verməklə. Tamam. Bir hərəkətimiz budur. Bir hərəkətimiz budur. Növbəti hərəkətimiz nədir? Növbəti hərəkət qarın hissəsinin yuxarı hissəsi içindir. Deməli, bu hərəkət bura üçün elə? Yuxarı hissə, pres. Yalnızca bu hissə işləyir. Aha. Yalnız yuxarı hissəsi üçün. Bir də var, tamam. Tam orta hissəsi üçün, mədə hissəsi üçün. Ən çətin məsələ mədə hissəsi üçün. Mədə hissəsi üçün gərək ayaq arasa bir belə deyək. Bəli, bərkidilsin. Yox, yox, o deyil. Mədə. Yəni tam özün durursan, tam işləyirsən. Bəli. Bəli. No, ayaq bir yerdə olmalıdır ki, bərkidilsin ki, qalxmaq olsun. Bu tam mədə içindir. Yəni 3 hissədən ibarətdir. Aşağı hissə, orta, yuxarı. Məsələn, bu kim istəmir ki, onun qarnı olmasın? Qarnı olmasın. Bax, Tünzəli xanımın bu hərəkətlərini. Tünzəli xanım, tək-tək onları edin, tək-tək bir hərəkət edin. Bu qarnın aşağı hissəsi üçün, o hərəkət azaltmaq üçün nə edirik? Qarnın aşağı hissəsini. Göstər, göstər. Bax, bu. Sonra qarnın yuxarı hissəsi, Tünzəli xanım. Yuxarı, ot. Bax, bu qarnı yuxarı. Bəli. Ümumilikdə mədən, belə deyək, qarnın olmaması üçün. Bax, bu hərəkəti. Yəni, 3 hissədən ibarətdir. Tamam. Yəni, bu hərəkəti eləsələr, mənə elə gəlir ki, xanımlarımız, nəinki xanımlarımız, elə bəylərimiz də, belə deyək də, müəyyən o vaxt var ki, o vaxt ərzində. Nə qədər vaxta çəkinə, absorbiyaya düşürlər? Hər gün eləsələr, yəni daha doğrusu hər gün, pres elə bir şeydir ki, hər gün eləməlisən, mümkünə qədər, laf məşq etməsən də evdə eləməlisən, getsən də hər gün eləməlisən, hər məşq. Qidalardan da tamamilə uzaq dayanmaq lazımdır. Qidalarda da fikir vermək lazımdır. Yalnızca zülal. Yalnız deməyim, yəni zülallardan daha çox istifadə eləmək lazımdır. Yağlı yeməklərdən uzaq olmaq lazımdır. Şirin yeməklərdən uzaq olmaq lazımdır. Mümkünə qədər közlə bişmiş, qaynadılmış, parda bişmiş bu tip yeməkləri, yağsız, dərisiz. Çörəkdə tamamilə qidar açığına çıxartmalıyıq. Tamamilə deməyim, yəni qara çörəkdən az mı istifadə eləmək olar? Az, çox az. Yəni doymaq xətirinə deyil də yeyəsən.